Salam, hər vaxtınız xeyir. Subbakalavrların qeydi artıq başlayıbdır bu gün və iyul ayının 31-nə qədər davam edəcək. Sizə necə qeydin keçmək lazım olduğunu göstərəcəm. Və xatırladım ki, əgər sizin şəxsi kabinetiniz yoxdursa, indi göstərəcəyim ardıcılıqla şəxsi kabinet yaradırsınız. Daha sonra isə şəxsi kabinet yaradıqdan sonra artıq siz subbakalavr kimi qeydən keçə bilərsiniz. 4 ümumi təhsil mərkəzinin rəsmi səhifəsində daxildən sonra sol küncdə 3 xətt var. Görürsünüz, 3 xəttin üzərindən vuranda burada şəxsi kabinet yazılıb. Şəxsi kabinetin üzərindən vururuq. Burada görürsünüz, qeydiyyat var, üzərindən vururuq. İndi mən sizə bir-bir göstərəcəm köhnə və yeni vəsiqələrdə burada seri nömrəsi hansıdır. Köhnə vəsiqələrdə seri nömrəsi burada görürsüz, qeyd olunmuşdu. Hansı harda olur? Daha sonra köhnə vəsiqələrdə fin kodu göstərim. Burada görürsüz, hansıdır fin kodumuz. Və daha sonra yeni nəsil şəxs vəsiqələrində Yeni nəsil şəxs vəsiqələrində seri nömrəsi burada qeyd olunur hansıdır. İndi fin kodu göstərim. Bu da bizim fin kodumuzdur və biz namizədin uyğun məlumatlarını müvafiqxanalara daxil edək. Və bizdə yeni və nəsil vəsiqə olduğuna görə bu hissəni boş saxlayırıq, amma köhnə vəsiqələrdə azı yazırlar. İndi biz yeni vəsiqə deyən boş saxlayırıq və burada sənədin nömrəsini qeyd edirik. Və nəzərdə çatdırım ki, seri nömrəsi yazında yeni vəsiqələr mütləq şəkildə AA sözünü yazmalıdırlar və fin kodu müvafiq olaraq yazdıqdan sonra şəxs kabinet yarat düyməsini sıxırıq. Namizədin ekranda məlumatları görsənir və biz burada namizədin faktiki yaşadığı yeri mütləq şəkildə qeyd etməliyik. Biz qeyd etdik ki, Abşeron rayonu, yəni hansı rayon son qeyd edirsiniz və mütləq şəkildə mobil nömrə qeyd edilməlidir. Biz uyğun olaraq mobil nömrəni qeyd edək. Mobil nömrəni yazdıq. Elektron poçt ünvanı vacib deyil, lakin yazsaz daha yaxşıdır. Və daha sonra biz artıq parolumuzu təyin edirik. Və biz artıq şəxsi kabinetin parolunu təyin etdikdən sonra yadda sala düyməsini sıxırıq. Və artıq bizim qeyd etdiyimiz mobil nömrəmizə 6 rəqəmli kod gələcək. Həmin kodu 3 dəqiqə ərzində xanaya daxil edərək şəxsi kabinet yarat düyməsini sıxacağıq. Və görürsünüz, Dövlət İmtahan Mərkəzindən bizə mesaj gəlmişdi. Həmin mesajı biz uyğun xanaya daxil edirik. Və biz kodu daxil etdikdən sonra şəxsi kabineti yarat düyməsini sıxırıq. Və belə işlə artıq görürsünüz, ekrana göstərir, namizədin şəxsi kabineti yaradıbdır və indi biz proseduru davam etdirək. Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsi olan dim.gov.az bura daxil oluruq. İl ekrana görürsünüz, subbakalavrın elektron ərizəsi çıxır. Bunun üzərindən vururuq və burada bizə yazır istifadəçi adı. İstifadəçi adı bizim fin kodumuzdur. İndi mən onu sizə göstərim ki, köhnə və yeni vəsiqələrdə fin kod harda olur. Köhnə vəsiqələrdə fin kod burada qeyd olunmuş son 8 rəqəmindən 7-sidir. Yeni nəsil şəxsiyyət vəsiqələrində isə fin kod burada qeyd olunmuş identifikasiya nömrəsi, yəni 7 rəqəmli simvoldur. İndi biz müvafiq məlumatları uyğun xanaya yazaq. Və daha sonra davam et düyməsini sıxırıq. Və daha sonra biz burada parolumuzu yazırıq. Parol isə biz şəxsi kabinet yaradan zaman təyin etdiyimiz paroldur. İndi həmin parolu yazaq. Və daha sonra daxil düyməsini sıxırıq. Və sistemə daxil olduqda subbakalavr haqqında burada məlumat qeyd olunmuşdu. Onun adı, soyadı, atadı, hansı kolleci bitirib, hansı ixtisası bitirib və ortalama balı göstərilmişdi. Və biz artıq burada görürsünüz, məlumatlarımız tam olduğuna görə ərizəmizi təsdiq edə bilərik. Və burada təsdiq et yazısı var. Yəni, bu yadda sala düyməsini sıxmaq vacib deyil. Əgər sizin orta balınız ekranda görsənirsə, elə birbaş təsdiq et düyməsini sıxa bilərsiniz. Və indi biz təsdiq et düyməsini sıxaraq ərizəmizi təsdiq edək. Və görsüz yazı əməliyyat uğurla başa çatdı. Yenə bağlıqxanasını sıxırıq. Ekranda da bizdə artıq ərizənin təsdiq olunduğu göstərir ki, 15-ci ay 2024 saat 14:45-də ərizəmiz təsdiq olunub və burada ərizənin təsdiqinə yenə baxmaq üçün çap et düyməsi var. Onun üzərindən vuraq və yenə də burada namizədin adı, soyadı, iş nömrəsi, atada qeyd olunmuşdu. Daha sonra bitirdiyi ixtisas, bitirdiyi il və orta tıxıt balda qeyd olunmuşdu. Yəni artıq biz ərizəmizi təsdiq etmişik. Və biz ərizəmizi təsdiq etdik. İndi isə gözləməliyik ki, İxtisas seçimləri vaxtı ixtisas seçimi edək. O da təxminən avqust ayının ortasından təxminən başlayacaq. Yəni o vaxtda siz artıq digər şəxslərlə bərabər ixtisas seçimi edə bilərsiniz. Sizin də hər hansı sualınız yaransa şərh bölməsinə qeyd edə bilərsiniz. Hər birinizə uğur arz edirəm.